Şahsen mənə özümü de iki dəfə qapıb. Həm də qardaş, iki dəfə qapıb, iğnəsini də vurdurmuşam. Bəzən deyirlər ki, iğnə havayet de git vurdur mənə. İndi bu iğnə havayet deyə mən dəqiqə iç qapacağım, mən dəqiqə gideceğim havayı iğnə vurdurmağa. Heydər Rəhimovla yanaşı Quva şəhərində hər gün onlarla sakin, sahibsiz itlərin hücumuna məruz qalır. Təkcə ötən il ərzində 744 nəfərin it dişləmə diaqnozu ilə xəstəxanaya müraciət etməsi bu faktı bir daha təsdiq edir. Hər gün sayları durmadan artan sahibsiz itlər Quba şəhərini zəbt edib desək, hər halda yanılmarıq. Artıq insanlar şəhər mərkəzində belə ehtiyatla gəzir. Baxın, parkda yox bu dəqiqə. Heç kim girmir park. Ucur gözəl park tikilib. Uşaqlar təbii ki, qarda oynamaq istəyirlər, gezmək istəyirlər. Bu itləri görə gezə bilmirlər. Neçə insana xəta toxundurub, dişləyib, qapıb, hürüb, uşaqlar qorxurlar. İnsanlar gecələr neysə də, küçə çıxa bilmir, uşaqlar məktəbə gedə bilmir. Hamımız görürük də, yazıq qız uşaqları, oğlan uşaqları. Əsillə itlər var səni cümanda. Qarda, bu qabul edilməzdir. Gecənin qaranlıq saatlarında Quba şəhərində gəzmək xüsusən təhlükəlidir. Çünki hər an sürü ilə dolaşan sahibsiz itlər sizə ziyan vura bilər. Millət bayrı çıxa bilmir, qorxur. Şəxsən mən özüm bu vaxtı işdən evə gedirəm. İtlər cümur insanlara. Gündüz vaxtı yenə biraz asan da olur, küçədə adam olur, biraz qaçırlar adamdan, amma gecə vaxtı elə də yox. Gecə vaxtı tək olanda tembali cumurlar adama, gördüyünüz kimi burada da mən hər gecə buradan keçirəm evə gedəndə. Cumurlar, konkret cumurlar adamın üstünə belə, yəni millətin belə deyim də qorxu hissi keçirməkdən, stres keçirməkdən insan ucu xəstəliyə tutula bilər də, düzdür mü? Amma əslində bu problem çoxdan həll olub tarixə qovuşmalı idi. Çünki düz 3 il öncə, 2021-ci ildə Quba Şəhər Bələdiyyəsi küllü miqdarda vəsait hesabından sahibsiz itlər üçün sığınacaq tikdirmişdi. Sığınacaq istifadəyə verilən zaman hətta Quba Bələdiyyəsinin sədri Humayə Məmmədova 10 minə yaxın sahibsiz itin burada saxlanılacağını demişdi. Amma çox təəssüf ki, verilən söz əməldə təsdiqini tapmayan şirin vəddən başqa bir şey olmadı. Sığınacaqda çəkiliş apardığımız zaman bunun bir daha şahidi olduq. Hazırda sığınacaqda oba köçüb sanki yurdu qalıb. Mən burada 10 min yox, heç 10 iti belə görə bilmədim. Bəs siz görə bildiniz? İtlərlə yanaşı elə sığınacağın da nə üçün sahibsiz qaldığını Quba Bələdiyyəsindən öyrənməyə çalışdıq. Vaxt vardı sığınacaq barədə bəhbəhlə danışan qurumdan bugün kamera önünə çıxacaq nə üzləri, nə də deyəcək sözləri olmadı. Yalnız bələdiyyə sədrinin köməkçisi Azad Daşdəmirov şifahi olaraq bildirdi ki, sədir Humayə Məmmədova məzuniyyətdə olduğu üçün onun razılığı olmadan məlumat vermək səlahiyyətləri yoxdur. Bundan sonra Quba rayon icra hakimiyyətinə müraciət etdik. İcra başçısının birinci müavini Tariyel İbrahimov bildirdi ki, sığınacağın lazımi şəkildə fəaliyyət göstərməməsi bələdiyyənin maliyyə imkanları ilə bağlıdır. Hazırda icra hakimiyyət tərəfindən alternativ yollar axtarılır. Yaxın zamanda müəyyən layihələr icra olunmaqla sahibsiz itlərin sığınacağa toplanmasına başlanılacaq. Bununla da problemin həllinə nail olunacaq. Statın sonu.